Türk kinosunun meşhur siması, tanınmış aktyor Cengiz Sezici 69 yaşında dünyasını dəyişib. Biqaz Türkiyə mediasına istinadən xəbər verir ki, aktyorun bir gün səhər saatlarında səhhəti pisləşib. Həkimlərin sayına baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Nəfəs sistemində olan problemlərdən əziyyət çəkən aktyor Kurtlar Vadisi, Pusur, Kül və Ateş, Arka Sokaklar və digər məşhur seriallarda rol alıb. O, son olaraq Söz serialında Sami xarakterini canlandırmışdır. Allah rəhmət eləsin.